Aztelekom Şabran rayonunda mövcud ev təsərrüfatı və biznes subyektlərinin 53%-nə Cipon texnologiyası ilə yüksək sürətli internetə qoşulma imkanı yaradıb. İmumilikdə rayon ərazisində 8080 ev təsərrüfatı və biznes subyektinin yüksək sürətli internetə çıxış imkanı təmin edilib. Hazırda Şabran şəhərində mövcud olan 5000-ə yaxın təsərrüfatdan 2000-dən çoxunda Cipon xidmətlərindən yararlanırlar. Yeni qoşulmalar da davam edir. Cipon texnologiyasının tətbiqi ilə daha yüksək sürətli internet paketləri təklif olunur. Xidmət haqqı seçilmiş tarifdən və müştəri tələbatından asılı olaraq 18 AZN-dən 54 AZN-dək dəyişir. Müraciətimə dərhal reaksiya verildi. Biz yüksək tezlikli internetlə təmin olunduq. Övladlarımdan da 4-ü ali təhsillidir. Onların da yüksək tezlikli internetə ehtiyacı var idi. Bu ehtiyacın yüksək səviyyədə təmin olunduğuna görə təşəkkür edirəm. İnternet gündəlik həyatımda çox vacib bir vasitədir mənim üçün. Çünki gündəlik dərslərimdə çox zaman internetdən istifadə edirəm. Bir çox dərslərimi internet vasitəsilə yerinə yetirirəm. Yeni çəkilmiş internetimiz də çox sürətli olduğunu üçün bu dərslərimi daha rahat bir şəkildə yerinə yetirə bilirəm. Vətəndaşlar xidmətlərə qoşulmaq üçün Aztelekomun 170 çağrı mərkəzinə zəng edə, ərazi üzrə xidmət göstərən şöbəyə, həmçinin aztelekom.az saytı vasitəsilə müraciət edə bilərlər.